Zərif cinsin nümayəndələri adlandırırıq. Cəmiyyətdə xüsusi yerə sahib olan qadınlar bir çox ağır işlərin öhdəsindən də gəlməyi bacarır. İndi təqdim edəcəyimiz sujetdə mina təmizləmək üçün agentliyə müraciət edən xanımdan bəhs olunur. Qorxu hissi yoxdur. Sadəcə məsuliyyət hissi var. İki övlad anası olan Təranə Əliyeva mina axtaran olmaq istəyir. O, bu məqsədlə anamaya məktubla müraciət edib. Məlum olub ki, o, Azərbaycanda bu sahə üzrə müraciət edən yeganə xanımdır. Mən bilirəm ki, çox təhlükəli işdir. Araşdırmalarım göstərdi mənə ki, yeniliklər çoxdur. Ölüm sayı da daha azalır da onunla əlaqəli. Vətən müharibəsi zamanı hərbi qulluğunu yerinə yetirərkən minaya düşərək şəhid olan qohumuna görə çox sarsıldığını deyən Təranə xanım vətəndaşlara işğaldan azad olunan ərazilərimizə bir müddət getməməyi tövsiyə edir. Tam təsadüfən minaya düşərkən partlamışdı. Çox təhlükəlidir. Yəni səbirli olsunlar. İnşallah ki onlar hamısı, o işlər görüləcək və torpaqlarımız hamısı minalardan azad olunacaq. Anamanın şöbə müdiri Elnur Qasımov deyir ki, bu sahədə hər kəs çalışa bilər. Elə Təranə Əliyeva da öncə kənd təsərrüfatı üzrə çalışıb, hazırda isə özəl bir sığorta şirkətində işləyir. Həmin şəxsin öncələr hərbi istehkamçı olması önəmli deyil. Əsas onun şəxsi keyfiyyətləridir. Çünki onun şəxsi keyfiyyətləri şərait yaradacaqdır ki, o daha təhlükəsiz işləsin, daha diqqətli olsun, özü hər hansısa bir təhlükənin qurbanına çevrilməsin, səbirli olsun, diqqətli olsun. Əməliyyata qoşulduğu gün biz onu daha az riskli bir yerdə və daha təcrübəli şəxslərlə bir yerdə çalışdırırıq. Onlara daha sıx nəzarət olunur. Minaxtaran işi üçün anamaya müraciət edən şəxslərə gündə 8 saat olmaqla 4 həftəlik təlimlər keçirilir. Həm nəzəri, həm də təcrübi mərhələlərdən ibarət olan dərslər sinif və çöl şəraitində aparılır. Əgər minaxtaran peşəsi üçün təlimlər keçirilirsə, o zaman qaydalar haqqında məlumat alır, işarələmə sistemi, təhlükəsizlik texnikası, bütün bu mərhələlərdən sonra mina və hərbi sursatların tanınması, ondan sonra artıq onları aşkar etmə dərsləri başlayır ki, onlar əsasən çöl şəraitində baş verir. Dünyanın bir sıra ölkələrində xanım mina axtaranlar var. Qadınlar bu sahədə də öz bacarıqlarını nümayiş etdirərək, işlərinin öhdəsindən uğurla gəlməyi bacarırlar. Anamanın şöbə müdiri Elnur Qasımov deyir ki, Azərbaycanda Təranə xanım kimi gələcəkdə müraciət edən xanımların sayı yetərincə olarsa, onlar üçün ayrıca bölmələr təşkil ediləcək. Şəlalə Ağaşirinova, Rahil Bəhlulzadə, Əjdər İbrahimov, ATV Xəbər.